Uşaqlarda iştahsızlıq göz ardı edilirsə, gələcəkdə nə kimi fəsadlar ola bilər? Bu uşaqlarda qidalanma vərdişi necə yaradılmalıdır? Ege Hospitalının uzman pediatr neonatoloğu Dr. Lale Nəzərova danışacaq. Ananın aklında var, mən buna bunu bir kasa mütləq yedirəcəm. Təbii ki, yedirə bilərsiniz, uşaq yemeyen uşaq yoxdur. Amma o kasanın 4-də 1 hissəsinin uşağın gözünə hitap edəcək şəkildə başlanmalıdır. Hər vaxtınız xeyir olsun. Bir daha qeyd eləmək istəyirəm ki, verilişimizin baş sponsoru Ege Hospitalın Reproduktiv Təbabət Mərkəzidir. Uşaqlarda iştahsızlıq. Bu mövzuda danışacağıq. Verilişimizin qonağı Ege Hospitalda fəaliyyət göstərən Türkiyədə təhsil almış uzman pediatr neonatoloq Lalə Nəzərovadır. Salam Lalə xanım, xoş gördük sizi. Uşaqlarda iştahsızlıq düşünürəm ki, çox maraqlı və aktual mövzudur. Təəssüflər olsun ki, balaca vaxt uşaqları yedizdirə bilmirik və bir müddət uşaqlar böyüdükdən sonra artıq piylənmə başlayır. Belə dedik, yeməyi uşaqların əlindən ala bilmirik. Amma bugünkü verilişimiz iştahsızlıqdır və istəyərdim ki, təbii ki, körpə vaxtı uşaqlar yəni süd əmirlər və yaxud da hər hansı bir əlavə qida verilir uşaqlara. Onlar belə deyir, uşaqlar onu qəbul edirlər. Amma artıq biraz ağlı kəsəndən sonra uşaqlar kapriz eləməyə başlayır, yemək yemək istəmir və s. Və ona görə də düşünürəm ki, bugün biz 2-5 yaş aralığındakı uşaqların qidalanma məsələsində iştahsızlıq mövzusuna toxunsaq yerinə düşmüş olar. Və Laləxan, subyektiv olaraq bəzi valideynlər uşaq əslində normal qidalanır, amma ona gəlir ki, uşağı iştahsızdır. Bəzən isə əksinə vəziyyətlər yaranır. Ona görə də ümumi şəkildə istəyərdim, iştahsızlıq nədir sualının cavabını sizdən eşitək. Salam Gültəkin xanım, çox gözəl mövzudur. İştahsızlıq əslində valideynlərin dili ilə deyəcəm nə deməkdir. Valideynə görə iştahsızlıq, seçici davranmaq, etirazçı bəslənmək, qəribə-qəribə yemək alışqanlıqlarının olması təbii ki, az yiyən uşaq anlamına gəlir. Bunu bizə valideynlər deyirlər. Amma bizim əslində orqanik acıdan iştahsız dediyimiz uşaq təbii ki, bizim dəyərləndirməmizdən sonra olur. Bəs siz hansı uşaqlara iştahsız uşaq deyirsiniz? Əslində, iştahsızlığın faizi polikliniklərə müraciət edən uşaqların %75-80 deyəcəm. Çünki çeşidli səbəblərlə müraciət edirlər və fikirlərin sonunda xəstə ilə ilgili bilgi alandan sonra deyirlər ki, doktor, bizim uşağımıza bəslənmirə, iştahsızlıqdır. Biz tez bir zamanda o zamana qədər uşağı dəyərləndirmiş oluruq və 75% uşağı əliyirik artıq. İştahsızlıq uşaq kimi dəyərləndirmək. Çünki uşağın normalda fiziki inkişafına baxırıq. Yerdə qalan %25% uşağı dəyərləndirməyə alırıq. Həqiqi anamnez topluyuruqa geriyə dönük baxırıq, dəyərləndirməyə alırıq. İnanın ki, onların cəmi %1-i ikisində orqanik nədən və yaxud da həqiqi iştahsız uşaqlar çıxır. Ondan geri də uşaqların çoxu iştahlıdır və bizə görə qəşən kilo alır. Validənə görə isə iştahsız uşaq anlamına gəlir. Amma burada əslində profesional rəyi önəmlidir. Yəni, subyektiv rəylər yox, profesional rəyi. Lalə xanım, səbəblərin sırasında dediniz ki, hansısa bir üzvü patologiyalar ola bilər. İstəyərdim ki, gəlin həm funksional, həm üzvü patologiyalar haqqında danışaq. İştahsızın səbəbinə yenə edirəm, orqanik nədənlər var, non-orqanik nədənlər var. Orqanik nədənlər bizə görə, biz əslində bizim pediatrist qrupu daha çox orqanik nədənləri maraqlıyıq biz onda. Orqanik nədənlər nələrdir? Fiziki inkişafdan qalacaq səbəb, bəzi xəstəliklər var. O xəstəliklər nələrdir? Kardiyak nədənlər ola bilər, qəlbə ilgili nədənlər ola bilər. Pulmonal, yəni tənəffüs sisteminin nədənləri ola bilər. Mədə bağırsaq sisteminin nədənləri ola bilər. Məsələn, qastrezə və qar reflü dediyimiz bir xəstəlik var. Ağza qida gəlməsi sürəkdir, regurtasiya dediyimiz durum ola bilər. Qida alerjiləri ola bilər. Tənəffüs ilə ilgili bəzi nədənlər kistik fibrozis və yaxud da bəzi tez-tez təkrarlayan ağciyər infeksiyonları ola bilər. Böyrək nədənləri ola bilər doğrudan. Məsələn, sidi yollarının gizli infeksiyonu uşaqlarda iştahsızlığa gətirib çıxarda bilər. Bir də non-orqanik nədənlər var. Non-orqanik nədənlər əslində psixoloji nədənlərdir daha çox, davranışsal problemlərdir. Burada davranışsal problemin tək başına uşağı davranışsal acıdan dəyərləndirmək
önemlidir. Burada validenin de multidisipliner yaklaşım lazımdır. Çoğu zaman uşağın iştahsızlığına götüren yolda didiklersek anne faktörü önemli ya da baba faktörü önemli. Ne kimi, ne kimi, ne formunda? Anne faktörünün nedenlerine son zamanlar Covid tabii ki gündemimizdeydi. Bu Covid döneminde uşağların evde kalma süresi de çok alıp, tabii ki kaygı bozukluğu olan uşağlar da çok alıp, özellikle küçük yaş grubunda. Evveler çok kreşe, bahçeye uşaqları verirdilerse, analar indi korkularından mektebe kadar, mektebde mecbur olduğu için mektebe kadar uşaqları hiçbir şekilde bahçeye vermediler. Tabii ki evde ana uşaq bağının oluşması lazım. Özellikle evdar kadınlardan bahsedilirim. Toplumumuzun çoğu evdardı. Ve onlar arasında bağ yaramır. Ana ve uşağın arasında bağ yaramır. Ana işine odaklanmaya yönlendirir. Uşaq da oyun alanına girir. Sadece yemek zamanı ana mətbəxtən çıxır ve uşağa yaklaşır. Ve uşaq da tabii ki müxtəlif nedenlerden dolayı anayla bağ oluşmadığı için veya da oyuna dalma sırasında yani ana ona çok oyun oynamak isteği olmadığı için birbaşa yemeğe keçmək niyeti olduğu için, çünkü başka işler de olur tabii ki. Yani. O yüzden uşağla eğlendirerek, oyun oynayarak ve farklı yaklaşımlar yaparak uşağı yedizdirmeye çalışmır. Ve bu da ona getirir ki, uşaqlar da kısır döngü iştahsızlığa getirip çıxardır. Uşaq qabağında bir tip model görməlidir. Tip model, rol model görməlidir. Ananı rol model görmür. Ata zaten akşamlar eve gelir, rol model görmür. Aile sofrası denilen bir anlayış yoktu. Hər bir tərəfdə yeyir. O yüzden bu uşağı da iştahsızlığa kısır döngüye getirip çıxarda bilər. Tabii ki uzun süreli yoğun bakımda kalma nedenler olur. Bəzi uşaqlar var ki uzun süreli nazogastrik tüplerle beslenebilir. Onlar səbəb verə bilər. Yani o uzun dönem iştahsızlığı. Ve unutmamak lazım ki zaten bir yaştan sonra uşağın iştahı çeşitli nedenlerden dolayı azalır. İkinci 2-5 yaşlarında pikin yaşayırıq. 5 yaşından sonra okul döneminde bir şekilde toplumsal yani sosyal çevre arttığı için bir şekilde o iştahı çözülür. Hmm. İştahı açılır. Lale xanım, eğer doğrudan da uşağda iştahsızlık varsa, indi subyektif fikir yok, obyektif olarak iştahsızlık varsa, vaxtında da eğer ta ki göz ardı edildi ve düşünür ki mesela bize de genetik olarak hani uşağa vaxtı arıq olur. Mesela böyle bir sözler de olur da ki bizde genetikada belədir. Bəs belə bir vəziyyət göz ardı edilərsə, bunun nə kimi fəsadları ola bilər? Eğer organik nedenler varsa iki fəsadın, önemli olan iki fəsadın olmasıdır. Yetersiz beslenmeye bağlı uşağın persantil əyrisi de denilen boydan, kilodan geri kalma. Bir de həqiqi beslenme, tabi besin değerlerine biz dəmri da alırıq, çinkonu da alırıq, kalsiyumu da alırıq, karbohidratı, proteini ve bu beslenmemiz için önemlidir. Ve bunların yetersizliği olarsa bu kimi eleme, mikro elementlerin yetersizliğini getirip çıxarabilir. Bir de mental durum çok önemlidir. Dəmri eksikliğinde, örnek verilmede çinko eksikliğinde. Həm mental durumda da dəyişiklik ola bilir təbii ki, ya da yürümə bozuntuları çıxa bilər. Bunların hamısı gətirib fəsadlara çıxarda bilər. Lalika, bayaq dediniz ki, üzvi və funksional səbəblər ola bilər. Funksional səbəblər sırasında da ana və uşaq arasında bağın olmaması və s. bu kimi misallar çəkdiniz. Bəs onda belə bir sual yaranır ki, təbii ki, anaların evdar qadına, əslində evdar qadın olmaq mən düşünürəm ki, ən çətinidir. Ən çətinidir. İşə gedəndə çünki sənin bir disiplinin olur. Bilirsən ki, işini planlayırsan və s. belə uşaq üçün də dəyərli olursan, amma hər gün uşaq ananı evdə görəndə, belə dedi, o dəyərlər də bir balaca, uşaq da başa düşmür axı. Kiçilir o dəyərlər. Və doğrudan da düşünürəm ki, ən çətin iş evdar qadın olmaqdır. Bax, çünki belə deyildi, rutin işdir. Bəli, belə deyildi, çox az dəyərli işdir. Yani bütün gün evde oturmuşsan, ne işle məşğulsan, aslında yani bütün gün işle məşğul olur. Çok çətin işdir ve uşağı da dikkat ayırmasan üstüne gel. Bəs yaxşı, onda böyle bir sual yaranır ki, uşaqlarda qidalanma vərdişini necə yaratmalıyıq? Mesela necə bir tövsiyə verə bilər sanalara? Çünkü adetən çok üzülsə sözünüzü kəsirəm. Yani necə olur? Mesela ta ki, mən hər hansı bir qidanı sevmirəmsə, mən çalışıram onu uşağa vermeyeyim. Düşünürəm ki, o da onu xoşlamayacaq. Ama aslında böyle bir şey yoxdur. Bax, o qidalanma vərdişi necə yaradılmalıdır? Aslında birkaç, bir neçədən uşaq, tip modeli uşaq göstermek istedim ve onların üzerine yaklaşmak istedim. Bize gelen analar sual verirlerse biz tez uşağı çözmeye çalışırıq, mesela pediatrist olarak. Birinci tip model, mesela için deyir ki, çok hareketli uşağıdır, iştahıyla, heç yemeyle alaqası yoxdur. Bir iki dilim alır ağzına, ondan sonra çekilir, gedir. O birinci tip modeldir aslında. Bir iki lokma alır, ondan sonra hareketlidir, oyun alanına dalır ve çıxır, gedir. Onda ne eləmək lazımdır? Onda tabii ki yemeği sunum şekli önemlidir. Yemeğin ana sunmalıdır ya da validen sunmalıdır uşağa. 15 uşaq yemeğe geçen bakmalıdır, 15 dakika sonra yemeğe başlamalıdır uşaq. Ve 20 dakika ərzində uşaq eğer o yemeği tüketmeyibsə,
Bitti senin yemek şeklin ve salam kaldırma aldı ana. Yoksa 3 saat gel sana çizgi filmi açacağım ya sosyal medyanı kullandıracağım ya sana ödül vereceğim diye kesinlikle ödüllendirmemeldi. Yemekse tabii bu 15 dakika ve 20 dakika süre verdim. Bu toplam ne gelir? 35 dakika içerisinde yemeği başlatılmalı ve bitirilmeli. Ondan sonra ana validen uşağından o yemeği tamamen götürmeldi. Uşaq yemeğin arkasında bakarak durmalı. Həmin o beslenme şeklindeki çok hareketli ve yemeği sevmeyen uşaqlarda həmin yemeği şeklinde uşaq yemeğin arkasına bakmalıdır ve yemek aralarında sadece su tüketilmelidir. Sənin ödülün sudur deyilmelidir. Ve 3 ana öğün bir ara öğün olmalıdır. Onun dışında uşağı hiçbir şekilde meyve suyudur. Gel süt verim ya protein bazında süt verim uşaq biraz doyacak. Bu şekilde hiçbir şekilde ödüllendirmelidir. Bu tip bir modelimiz. İkinci tip modelimiz uşaqlar 1 yaşından sonra tabii ki katı gıdalara daha çok geçirler. Bizde 2-3 yaşlarda dedim ya pik yapırlar. İkinci tip modelimiz yemeği tadına göre, kokusuna göre, miqdarına göre seçen uşaqlar. Biz bir boş kap yemeği hazırlayırız. 13 yaşında çoxlu çörek falan doğruyuruz. Böyle bir sup hazırlayırız. Böyle bir şorba hazırlayırız. Ve uşaq o yemeği görəndə tabii ki böyük belə o yemeği görəndə kokusundan, tadından etkilenecekdi. Uşaq da deyir ki, bu yemeği mən bitirənə qədər bir il keçer. Tabii ki xırda-xırda qidalamayın. O yüzden ona tez zamanda atqaz edir, yani tez bir zamanda imtina edir ki yeməkdən, yani mən istəmirəm, etirazcı tip davranışlar sərgiləyir, yani yeməyin dadına, qoxusuna da baxar hərəkət edir. Eğer ana ona miqdar olarak ya da monoton bəslənmə şəkli sunmasa, o yeməyi yiyəcəkdir. Elə tip modellərdə mütləq uşağa xırda-xırda, həmin yeməyi, təbii ki ananın aklında var, mən bunu bir kasa mütləq yedirəcəm. Təbii ki yedirə bilərsiniz, uşağı yeməyən uşaq yoxdur, amma o kasanın 1/4 hissəsini uşağın gözünə hitap edeceği şekilde başlanmalıdır. Sonra uşaq zaten fikri dalacak oyuna, eğlenceli bir vaxtı. Mən yenə deyirəm, vurguluyorum, tablet yox, ödül yox. Oyuna dalacak yerdə dalacak. Ondan sonra bir kepçeni daha əklə, bir kepçeni daha da uşaq artık ona yani doğru gidecek. Yani masadan ayrılmamaq şərtindən. Ayrılmamaq şərtindən. Yani o oynayır, ana da onu dalcı düşüb. Bəli. Bir de ki, eğer o uşaq kokuya dada baxırsa, uşaq bir şekilde yemeğden etkilenir. Daha önce bir verdişi vardır o uşaq o yemeğe karşı. Mesela yumurta ana ve ata, eğer uşaqla ilgilenen kim kişi varsa, o birinci yemeğin özünün üzerinde oturmalıdır. Bax ne güzel yemeğidir şeklinde uşağa lezzet vereceği şekilde davranışlar sergilemelidir. Uşağı yemeği sevk eləməlidir. Uşaq yedi yedi, yemedi yine sofranı kaldırmalıdır. Ve hemen o sevebileceği ya da yiyeceği bir qidalarını uşağın eli çatacak şekilde eli çatacak bir istikamette koymalıdır. Yani eli çatacak bir dolaba, bir yere koymalıdır ki uşaq acısa o eli çatacak yere uzansın. Aile sofrası yine deyirəm burada çok önemlidir. Aile eğer müsaitse her zaman tekli şekilde uşaq yemek yememeldi. Bir başka tip modelimiz uşaq yemeğden korkan uşaqlar. Onu da yine bizler oluştururuz aslında. Vaxtında o yemeğiyle ilgili bir tükler demiş mazisi var. Yani bir şey var. Yani bir keçmişi var o uşaq yemeğiyle. Veya da yoğun bakım yine deyirəm süresinden keçip. Uşaq yemeği gördüğü anda uşaq ağzını kapatır. Yani kesinlikle istemirəm. Yani yemeği beğenmir. Beğenmir, kapatır. Beğensə de korkur yemeğiyle. Yemeği yemeğden korkur. Ya daha önce bir kışkırılmış uşağın başına. Yani bağırılmış ki bu yemeği yiyeceksen bitti. Uşaq yemeği şeklini bilir. Ve yutkunma deyir ki, mən onu yutkunsam bir şey olar, yemeği bitirmesem anam beni hırpalar, kışkırar başıma veya da belli. Onda uşaq tamamen yatmağa doğru, yani yatma, uşaq tamamen o qorxularından arınmalıdır, uşağı tamamen nəvaziş göstərilməlidir. Bax, arxan dayan, biz beraber yemeği yiyeceği şeklinde. Bunlar hamısı psikiyatrin biləcəyi, konuşma terapistinin bildiği şeylerdir. Ama biz pediatristler de buna aşina olmalıyıq. Aslında iştahsının dərinində daha çok bunlar durduğu için deyirəm. Bax, yiyeceksen arxanı, uşaq tamamen sakit bir dövrə keçəndən sonra, sakitliyi keçəndən sonra yemek sunulmalıdır. Ve bir de sevmədiyi qidalar da ufak şekilde o yemeğin içine, mesela yumurtanı sevmirsə, başka eklenmelidir. Yemeğe yavaş yavaş eklenmelidir. Veya da yumurtanı sevmirsə, onu bir krep şeklinde ya da qayğanağın farklı türleri var, o şekilde sunulmalıdır. Xırda-xırda ona elə uşağın nəzərə çarpmayacak şekilde başka şeyler əlavə edilə bilər. Larika, bu danışdığımız hisseler, bu yani üzür patologiyası olmayan uşaqlara təbii ki aiddir. Yəni yemə vərdişinin yaradılması. Ama ciddi bir patologiyası olan uşaqlarda artık müalicə taktikaları seçilməlidir, müalicə olmalıdır bu uşaqlar. Yəni bu halda müalicə taktikası necə seçilir? Müalicə taktikası çox pediatristler uşaq müraciət edəndə deyirlər ki, biz müalicəni veririk, məsəl üçün mən heç vaxt o ilaclardan istifadə etmirəm. Bir sürü dərmanlar var, onlardan istifadə olur. Türkiyədə bəzi yerlərdə, yəni qardaş Türkiyədə istifadə edilən pediatristlerimiz vardı. Mən
bildiğim anda o dermanları keserim. Çünkü o dermanlar başka dermanların yan etkisinden düzeltilmiş dermanlardır. Ama bizim hakiki muayenemize ne gelir? Mesela site yollarının enfeksiyonu ciddi şekilde iştahsızlığa, kilo kaybına, fizik gelişimine sebep olabilir. Onu da gizli. Bazen uşaklarda sadece iştahsızlık ve kilo kaybı site yollarının enfeksiyonunun altta yatan sebepler olabilir. Onu yakaladığımız anda, bir iştahsızlık var uşak geldiği anda biz onu mütlak yedirik. Ve onu muayene elediğimizde inanın ele uşaklar var ki bir ay içerisinde 600 gram 500 1 kiloya kadar alırlar. Veyahut da ele hastalıklar var ki çölyak, selyakiya hastalığı gerçekten ciddi problemlere sebep olabilir. Çölyak içeren şeyler ki besinleri kestiğimiz anda o buğda arpa ürünlerini o zaman gluteini kestiğimiz anda o anda uşağın kliniğiyle beraber iştahsı da yerine gelir kilo ve bunun nezdinde gastrezav, gar reflüdü, yine deyilen böbrek bel sebeplerdi, yüreği sebepleri yani sebebi belli edip ona yönelik muayene ettiğimiz anda kesinlikle organik sebeplere bağlı olan iştahsızlık yerinden kalkmış olur. Allah ilham öyle derman mevzusuna tokunmuşken yani bunu bir daha sizden isterdim eşitleyik. Mesela uşaqlara iştahası yoxdur vitamin preparatlarının öz başına verilməsi. Başqa suallarında olacaq, yəni nə dərəcədə doğrudur? Kesinlikle iştahası olmayan uşağa vitamin preparatı verilmez. Çünkü vitaminlerin tercihinde kompleks, yani tekli olmurlar vitaminler. Teklilerin de farklı sebeple yan etkileri var tabii ki. Tekli olmurlar. Kompleks vitaminlere eğer bu uşağda tutar ki A vitamini eksikliği yoksa, ben o vitamin kompleksinin içerisinde A vitamini içerikli bir şeyi uzun süre kullandırırsa gözle ilgili sorunlarımıza getirip çıkartabilir. Mesela için D vitamini içeren bir şey kullanırsa böbreklerde daşla ilgili sorunlara getirip çıkartabilir. O yüzden eğer tanısal bir şey yoksa kesinlikle vitamin preparatları verilmemelidir. Mütləq həkim nəzarəti altında, həkim tərəfindən təyin olmalıdır. Yani D vitamini müəyyən səviyyəsi var, qanda səviyyəsi var. Qışda bu səviyyə 20-30 arasındadır. Yazın səviyyəsi, yəni normal 20-nin altında olarsa. Qışda 30 ilə 40 arasında tutmağa çalışırıq. Yazın 20 ilə 30 arasında bizə kafidir. Amma durub 70 səviyyələrə pediatristlərimizin çoxunda rastlaşır, çoxunda deyil, bəzilərində təbii ki rastlaşa bilirik. 60 səviyyələrə qışın gəl devit sənə kullandıraq daha bəlkisin sümüklərin o anlama kəsinliklə olmamalıdır yəni. Bir də bizim düz son vaxtlarda bu maarifləndirici verilişlərin sayəsində həkim mütəxəssislərin sayəsində nisbətən də olsa bunun qarşısı alınıb, amma yenə də bunu görürük, immunomodulator preparatların təyini. Xüsusilə də bu COVID dönəmində, təbii ki, hamı təşvişdəydi, qorxurdu, hətta böyük insanlar belə yerli-yersiz dərmanlar qəbul edirdilər və uşaqlara da immunostimulator preparatlar verilirdi və düşünürəm ki, hal-hazırda da verilir. Nə dərəcədə doğrudur? Pseudo etkisindən ziyadə heç bir etkisi yoxdur. Ümumiyyətlə, bitkisəl içərikli dərmanların bəzi yayınlarda, sübut olmuş bəzi yayın şeyləri var, faydalı tərəfləri var. Amma bu kimi dərmanların, immunostimulator denilən dərmanların pseudo etkisi dışında başqa heç bir etkisi yoxdur. Bu COVID dönəmində. Demək ki, təyin olmamalı. Yox, sadəcə vitamin C, o da müəyyən düzeydə. Daha durub vitamin C hipertoksidəsi yaratmaq lazım deyil yəni. O da müəyyən düzeydə COVID keçirən uşaq, COVID sonrası. Bir də vitamin D, bir də bir çinko dəstəyi. Çünki çinko bariyerini bozduğu üçün vücudda bu COVID sonrası çinko dəstəyi atmaq olar. Amma onun dışında heç bir vitamin kompleksinə, heç bir immunostimulator uşağa təsir eləmir. Və yəni ki, Layla xanım, o preparatlarda təyin olunur, onlarda bir qəbul dozası və qəbul müddəti var da. Yəni, 6 ay, 8 ay qəbul olmamalıdır. Kesinlikle. Mənim elə xəstələrim olub ki, məsələn, vitamin B12-nin uzun süre balıq yağının kullanımına ve vitamin B12-nin kullanımına çox yan etkiləri, zərərli təsirləri olan çıxa biləcək. Məsələn, D-vitin çox kullanımından böbrəkdə neçə dənə daş oluşan xəstə görmüşəm. Bu, özəlliklə bu pandemi dönəmində nefrotoksidə verən xəstələr çox görmüşəm. Yəni. Ona görə də hörmətli tamaşaçılar, yəni, təbii ki, özümüzə də qarşı diqqətli olmalıyıq, amma uşaqlarımıza qarşı əl-əxsus diqqətli olmalıq, çünki onlar bizdən asılılar da, özləri qərar verə bilmirlər, axı nə qəbul eləsin, nə eləsin. Daha diqqətli olmalıq və lazım olmayan preparatları yeri-yersiz istifadə eləməməliyik ki, immuniteti qalxacaq və yaxud da iştahasını qaldıracaq. Lalixan, verilişimizin sonunda valideynlərə uşaqların iştahsızlıq mövzusuna bağlı bir tövsiyələrimizi istəyərdim, ümumilikdə verəsiniz. Mənə elə gəlir ki, dünyada iştahsız uşaqlar, mən yenə belirtdim ya, 1-2%-dir bizə pediatri, ümumi toplam pediatri klinikində başvuran uşaqların iştahsızlıq oranı 1-2%-dir. Həqiqi iştahsız çocuklar, hatta yatan orqanik nədənlər.
Aslında iştahsızlık probleminde mütləq valideyn faktoru çox göz önündə bulunmalıdır. Və aslında valideyn davranışsal, psixoloji açıdan özünü, bizim Azərbaycanda, özellikle biz Müslüman ölkəndə, özellikle Azərbaycanda konuşma terapisti denilen bir şey yok, anlayış yoktur. Çeynəmə yutma fizyoterapisti denilen bir şey yoktur. Dünyanın çox yerlerinde bunlar var. Veyahut da psikiyatri, uşaq psikiyatrisine ya da veya psikologuna gönderen de deyirlər ki, ay bu uşaqda bir şey mi var, bende bir şey mi var? Ama aslında biz dahil zaman zaman bütün validen olarak sinirlerimiz gergin olduğunda gitmemiz lazımdı. Yani iştahsız uşaq yoktu. Kaygılı, davranışsal, onlara yaxşı davranmayan ana validen var. Bence uşaqlarımızı bu kadar küçümsemeyelim. Minnettarım Valiq Hanım. Əsr pediatr kimi danıştınız. Minnettarım size, teşekkür ederim. Hürmetli tamaşaçılar. Bugün biz uşaqlarda iştahsızlıq mövzusunda danışdıq. Verişimizin qonağı Ege Hospital'da fəaliyyət göstərən Türkiyədə təhsil almış uzman pediatr yanatolog Lalə Nəzərova idi. Verişimiz həftənin 1-ci, 3-cü, 4-cü günləri 12-də yayımlanır. Öncə səhətimiz.